Mən bilmirəm. Sizi pul maraqlandırır ya başının gözəlliyi maraqlandırır? Siz deyin görüm. Sizin gözəlliyinizin qiyməti nə qədərdir? Yoxdur. Başımın da gözəlliyinin qiyməti yoxdur. Gəlin başımızı gözəlləşdirək. Bütün dünyadan gələn insanlar gələndə desinlər. Nə gözəl başı var. Bu xalq gözəldir ki, bu cür gözəl şəhərdə yaşayır. Keçmişdə 10 il, 15 il bundan qabaq xaricə gedərdik. Deyərdik ki, görəsən başımızı da belə gözəl edə bilərdik. Amma indi xaricdəkilər gəlir başının gözəlliyi ilə. Gəlin başının gözəlliyinə vurğulanaq. Yaxşıda yaxşı görək, pistdə də yaxşı axtaraq. Əmin olun. Əgər onda olsaq, Azərbaycanımız hamısı mələklər diyarına çevriləcək. Mən bunu arzulayıram və əminəm ki, bunu da görəcəyəm.